ölkə ərazisində satılan unun bütün növlərinin qiymətində bir ay əvvəlki ilə müqayisədə ucuzlaşma müşahidə olunur. Onu da deyək ki, un bahalaşan kimi dərhal çörəyin də qiyməti bahalaşır. Lakin ucuzlaşma olduğu zaman qiymət dəyişməz qalır. Bəs hazırda müşahidə edilən ucuzlaşma çörək və un məmulatlarının qiymətinə təsir edəcəkmi? Hesab edirəm ki, hazırki şəraitdə çörəyin qiymətində hansı kəskin ucuzlaşmaları gözləmək düz olmazdı. Çünki bəli, bir tərəfdən unun qiymətindəki qiymətin aşağı düşməsi trendləri mövcuddur. Amma unutmayaq ki, birincisi bu o qədər böyük rəqəmlərlə ifadə olunmur. Digər tərəfdən isə ticarət sisteminin, ticarət şəbəkələrinin öz iş qaydaları var və qiymətlərin artımına səbəb olan hansısa bir amillər meydana çıxırsa, o səbəblərin aradan qaldırılması heç də qiymətlərin enməsi ilə müşahidə edilmir. İqtisadçı ekspert Elşad Məmmədov deyir ki, çörəyin və un məmulatlarının qiymətinin enməsi üçün daha fundamental amillər olmalıdır. İlk növbədə yerli istehsalın lokallaşdırılması, idxaldan asılılığın azalması, innovativ qərarların istehsal prosesinə tətbiq edilməsi və sözsüz ki, bütün bunlarla yanaşı digər sahələrdə də qiymətlərin sabit şəkildə saxlanması və xüsusilə bura mən təbii insar subyektlərinin, çünki burada həm su ilə bağlı, elektrik enerjisi ilə bağlı, qazla bağlı olan qiymətlər var ki, onların son illər ərzində artması sözsüz ki, bazarın digər istiqamətlərinə də öz təsirini göstərdi. Çörək və un məmulatlarında qiymətin enməsi üçün ilk olaraq yerli istehsalın formalaşması, qazın, elektrik enerjisinin və suyun qiymətlərinin də sabit qalması vacibdir. Yalnız belə olduğu halda çörəyin qiymətində bir qədər ucuzlaşma ola bilər. Asuman Pünhan, Seymur Səmədov, ATV Səhər.